المرسلين سيد محمد وعلى آله وأصحابه أجمعين وبعض. السلام عليكم ورحمة الله وبركاته. Ayşe Bey, hoş gündeyi, kardeşlik toyu deyin. Ve toy hadisesi, ümmiyet neyse, köy hadise deyin. Ve mesuliyetli deyin. Her bir şey eğer insan düzgün yanaşsa, düzgün münasebet kursa, o xeyri görecek. Bu dünyada ahirette. Əks-əks. Hər iki dünya bir fürsətdir. Allah Taala bizi yaradı. Böyük bir məqsəd üçün. O məqsədi Allah Taala Quranda buyurur. Allah Taala buyurur ki, mən cinləri və insanları yaratdım ki, mən ibadət etsinlər. O mə xələqdü cinlə, insə, illə yahudun. Mən cinləri və insanları yaratdım ki, mən ibadət etsinlər. Yalnız mənə. Və ibadət birinci başlayır. Düzgün əqidədə. Əqidə ərəb dilində bağlantı gibi. Düyün. Yəni, ne üçün əqidə lazımdır birinci? Çünki birinci sən Allahı düzgün tanımalısan, onunla münasibətin düzgün olmalıdır. Əgər bu münasibət düzgün olsa, ondan sonra o ibadət də fayda verir. Çünki hər nə görsən, ibadət var, lakin fayda verir. Hətta çox olsa ibadət görsən, fayda verməz. Əgər əqidə və ya fəhm düzgün olmasa. Həmçinin ibadət olmayanda da problemdir. Həmçinin ibadət olsa da elə fikirləşmək ki, qarqı sən cənnətdirsən. O da problemdir. Əsas nədir? Düzgün əqidə və düzgün fəhm. Əgər fəhm düzgün olmasa, o ibadət fayda verməyəcək. Müsəlman gəlir orta yolu tutar. Şirk niyə? Neysə haqqından çox. Neyse azaltmıyor. Bu orta yolda tutmak çetindir. Yani herkes özünü özel bir şekilde şimdi diyor ki orta yoldadır. Orta yolda var mesela peygamberler ediyor. Sana göre bir şey ilerinde mübahisel özü olarak peygamberimize çünkü bize bildirilmiş Kur'an'da o da bizim ibret yerimiz. Hem ahlakta, o da bizim numune. Hem ahlakta, her bir şeyde. Hususun da hayatında. Onun göre en birinci Allah'ı düzgün tanıma lazım. Düzgün iman. Ve iman da kalbide besleyelim arkadaşlar. İman diyen de, biz deyirik ki, iman dinlendimi, qəlbindən təsdiqini və əməldə göstərdik. Və iman şöbələrdən ibarətdir. Bir deyil. Şöbələrdən ibarətdir. Necə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, iman 60 və 70 və neçə mərtəbədən ibarətdir, ən yüksək mərtəbəsi lə iləhə illallahdır. Ən aşağı mərtəbəsi insanlara əziyyət verən bir şey yoldan çəkib kənara qoymaq. Gör, küçələrin təmizliyi imandandır və həmçinin də insanların rahatçılığı imandandır. Və sonra buyurdu ki, həya da imanın bir mərtəbəsidir. Həya da böyük əməldir, qəlbi əməllərdən əzəmətdir. Həya deyəndə Fatımə radiyallahu anh həyata düşür. Çünki Fatımə radiyallahu anhə nümunə ilə həyada. Hətta radiyallahu anhə vəfat edən vaxtı Əlidən xahiş edir ki, onu gecə bastır. Onu gecə bastır. Nə üçün? Hətta görünməsin. Əsəli, meyidi və hətta çox kişi iştirak edəmsə. Həyar baxımından
Elə başa düşürlər ki, yox, gizli mənə gələ, ki, mən yox olum, üçün yerim harcan. Bu, nağıldır, yalancı. Yazıq qadın həya baxımından demişdir, mən yazıq bastım. Həya imandan demişdir. Çünki əməl iki növdür. Var qəlbi əməllər, var zahir əməllər. Qəlbi əməllər əsasdır, birincidir. Çünki qəlbi əməl olmasa, zahir əməl fayda verilməyəcək. Ona görə fayda vermədi münafiqlərə. Münafiqlər namaz qılırdılar, oruc tuturdular, cihad edirdilər, bəzən görsən döyüşlərdə iştirak edirdilər və s. Lakin fayda vermədi. Nə üçün? Qəlbi əməl yox. Ona görə qardaşlar, hər bir müsəlman öz üzərində çalışmalıdır, öz ailəsinin üzərində. Çünki özünüzün üzərində çalışmaq hələ çoxdur və əsab deyil, çox iş var insan öz üzərində çalışmaq üçün. Birdən görsən, dili düzəldirsən, göz düzəlmək olmur. Birdən göz düzəlir, qulaq düzəlmək hələ. Və s. Ona görə insan bunun üzərində çalışmaq ən birinci. Nəfsi təmizliyi. Görürsən, insanlar indi bunun üzərində dövür. Biri məsələn deyir ki, ət məsələsə ilişkir, deyib ki, özün yanından çıxardır, özü üstündədir. Və ya elə məsələlərdən danışır ki, o məsələlər əslə onu deyil. Onu böyük alimlər var. Hələ adamın özündən yanından çıxardır. Çünki insan ona aid olmayan məsələyə girsə, o deyir ki, o yanından çıxardır. Özü üstündə deyil, önlədən danışır. Onun qardaşlar var, özümüzü üzərində çalışmaq, imanı möhkəmləndirmək. İman necə möhkəmlənir? O, zarifdən azadan olur. İman əməllə möhkəmlənir. Nə qədər, hər sadəcə insanlar əməllərində fərqlənirlər. Əməllərində fərqlənirlər. Biri görsən, əməllərində çox, əməli çoxdur, salih əməllər. Biri azdır. Biri görsən, namaz qılır, biri qılmır. Biri görsən, namaz qılır oruç tutur, namaz qılır oruç tutur, həcc edir və s. və s. İnsan çalışmalıdır. Və namaz da mühümdür. Namaz da mühümdür, qardaşlar. Namazsız müşküldür. Qiyamət günü. Çünki soruşulacaqsan. Nə deyəcəksən? Ona görə fikirlər, tövbə elə, böyük fürsət deyil. Elhamdülə, bugün xoş gündür, qardaşımız toydur. Allah Allah onu bu izbacın xeyli bələkətdə eləsin. Allah subhanallah, subaylasa, bələ halatı və nəsib eləsin. Və səlamu aleyküm və rəhmətullah və rəkatəm.